Oruçla bağlı, bəlkə də mən düzgün xadimi deyiləm, səhv də eləyə bilərəm. Bəli. Məsələn, çoxlu müjdələr var oruç tutan insanlar üçün. Deyir, məsələn, cənnətin xüsusi bir qapısı var, Reyhan qapısı ki, buradan ancaq oruç tutanlar keçəcək. Hətta oruç tutanların ağzı belə cənnətdə xüsusi qarşılanır ki, bu Allah Taala'nın çox xoşuna gələn bir idi, baxmayaraq ki, bəzi insanların xoşuna gəlmir. Yəni bunlar hamısı bəyənilən bir hallardır. Amma bizim o tərəflə işimiz yoxdur. Əsas məsələ odur ki, oruclu insanın orucun faydası nədir insanlara? Bax, bu gün məsələn dünyada nəzəriyyələr var, hansı ki, üzdə gedən nəzəriyyələr və alimlər. Məsələn, Nişin, Paul Brek, Mike Ogullan və s. ki, bunlar bu dəqiqə dünyada çox üzdə gedən alimlərdir və bunların ideyaları yaşayır. Bunların ideyalarının əsasında aclıqla mübarizə durur. Azlıq, məsələn, şəkər xəstəliyinin özündə, məsələn, bizdə çox insanlar var şəkər xəstələri. Deyir, mən şəkərə, mən oruç tutmuram. Hətta həkimlərimiz də deyir, sən şəkərsən, sən oruc olmaz. Məndən soruşanda deyirəm ki, oruc olar, hətta lazımdır. Deməli, alimlər araşdırırlar ki, 14 saatdan çox ac qalan zaman qanda şəkərin səviyyəsi normallaşır. Hətta insulin ifrazı olmasa belə, qlikogen ifrazı da olmur. Yəni, heç bir bədənə qlikoza girmirsə, bədən bunu tələb eləmirsə, qanda bu öz-özünə normallaşır miqdarı və bu normallıq hesabından şəkər xəstəliyi özü tənzimlənir. Deməli, əgər insan 10 saatdan artıq ac qalırsa, mədə-altı vəzdə problem varsa, buna deyirlər pankreatit. Bu, pankreatit nədir? Pankreatit mədə-altı vəzinin şirəsi, mədə-altı vəzisinin özünün axacağı yoxdur. Öz şirəsi öz üstünə tökülən zaman bu pankreatit baş verir. Deməli, bu da niyə tökülür? Məsələn, öddə problem varsa, öd daşı varsa, daşsız və ya daşlı xolesistit, yəni öd yolları işləmirsə, bu zaman mədə-altı vəzinin axacağı olmadığından şirəsi apara bilən bir çay yoxdur deyə, öz şirəsi öz üzərinə axılır və bu özünü yandırır. Bax, pankreatit insanlar üçün ən faydalısı oruç tutmaqdır. Nəyə görə? Mədə-altı vəzi şirə ifraz eləmir və etmədiyi şirə özünü yandırmır. Yanmış olan mədə-altı vəzinin bir hissəsinin özünün regenerasiya prosesi gedir və zaman-zaman öz-özünə müalicə olunur. Halbuki pankreatit xəstəliyi, xroniki pankreatit xəstəliyindən insanlar var ki, o xəstəliyə tutulubsa həyatın axırına qədər gedir və heç bir halda müalicə oluna bilmir. Bundan başqa, oruçlu tutan zaman, yəni ac qalma ilə az qalan insanların bədənlərində xüsusi bir sorulma gedir. Məsələn, tutalım ki, biz səhər-səhər yeməyimizi yedik və günorta vaxtı yeməli, yemirik, orucuq, çünki və başlayır oynaqlardan geriyə sorulmalar. Hansı ki, şlaklar gəlir, burada artroz törədir, osteoxondroz törədir, sərtləşmələr törədir. Bax, bunların geriyə prosesi gedir. Yəni, osteoxondroz olan insanın osteoxondrozu yavaş-yavaş düzəlməyə başlayır. Bu, həm bizim bütün oynaqlarımıza, həm belimizə aiddir. Və bundan başqa, bizim bağırsaqlarımızın xüsusi bir filtr funksiyası var. Bu nə deməkdir? Məsələn, insan bir yeməyi yedi, 15 dəqiqədən sonra başqa birini yedi, 1 saatdan sonra başqa. Belə deyək ki, azmadan üst-üstə yeyir bu insan. Səhərdən axşama qədər yeyir. Bu insanın bağırsağında çürümələr başlayır. Çünki tam sorulmamış o birisi yemək gəlir. Tam sorulmamış o birisi yemək gəlir. Çürümə nə deməkdir? Çürümə olan insan sürətli dərəcədə tez qozalır. İkincisi, bağırsaqlarda xüsusi məməciklər var ki, orada xüsusi filtrlər yerləşdirilir. Yəni, belə deyək ki, məsələn, 5 mikrondan yuxarı olan hüceyrələri, qida maddələrini qana buraxmır, o filtrlər. İnsan hər 1 saatdan bir yemək yeyirsə, o filtr funksiyası pozulur. Bu nə deməkdir? O filtr funksiyası pozulursa o insanda sürətli şəkildə piylənmə baş verir. Görürsünüz, bax, piylənmiş insanlar şəkərə tez tutulur, piylənmiş insanın qan damar sistemində xəstəliklər çox olur. Ümumiyyətlə, piylənibsə o insan, demək olar ki, onun üçün bir açıq qapıdır.
Bütün xəstəliklər açıq qapıdır. İstəyir ürək-qan damar sistemləri olsun, istəyir sistem xəstəlikləri olsun, bütün xəstəliklər bundan sonra başlayır. Bax, o filtr funksiyasının bərpası üçün oruç tutmaq lazımdır. Oruç tutan da bağırsaqların arasındakı o xovlarda həm daşlar sorulur, həm orada artıq çürüntü maddələri geriyə sorulma prosesi gedir. Həm də orqanizm yenilənir. Bundan başqa, oruç tutan insanlar görürsünüz ki, bir 6-8 saatdan sonra özündə biraz balacana halsızlıq hiss eləyir, özündə bir balacana belə əsəbilik hiss eləyir. Bu nə ilə bağlıdır? Deməli, biz yeməkləri həddindən artıq çox yeyəndə, yeməklər bədənimiz bizə lazım olan qədərini sorur və lazım olmayan qədərini depoluyur. Toxumalarımızda bizim depoluyur. Elə bir ki, belə deyək ki, artıq kimi vurur ambara. Və bu ambarda qalır. Amma insanoğlu, belə deyək ki, heç vaxt oruç tutmursa, bu depoda, yəni ambarda qalan həmin bu bizim qida maddələrimiz orada başlayır nətədəli vaxtı keçməyə. Çünki bundan istifadə etmir insan. Daimi olaraq hazır şəkildə qidalarını yeyir. Və bu burada qalır, köhnəlir. Belə deyək ki, bunun sroku keçir. Bax, bu burada qalıb köhnələndən sonra, bax, buradakı həmin o maddələr insanın qan dövranını başlayır pozmağa. Amma oruçlu insan 4-5 saatdan, 6 saatdan sonra həmin o depodan başlayır istifadə eləməyə. O depo yenilənir, ambar yenilənir. Elə bir ki, ambarı biz təzələyirik. Bax, bu da çox vacib, önəmli. Bax, sağlamlıq yaşamaq üçün bu da vacib, önəmli şərtlərdən biridir. Bundan başqa, Avropa alimlərində elə deyək ki, son araşdırmalarına görə insanın 1-2 gün oruç tutması, yəni ac qalması faydalı deyil. Ən azından 26 gün olmalıdır bu. Bax, görürsünüzmü? Bəli, gəlir, çıxıb bir aya denk gəlir. Bunlar 26 gün deyirlər ki, ən azı minimum 26 gündən çox olmalıdır ki, insan bunun faydasını görsün. Görürsünüz, bu da gəlir bizim bir ayımıza denk gəlir. Həqiqətən oruç çox nimətdir. Yəni insanlar deyərdim ki, qaçırmasınlar. Ən azından oruçlu açan zaman, yemək yeyən zaman birdən-birə həddindən artıq kütləvi şəkildə yemək yeməsinlər. Çünki oruç tutan insanın mədəsində bir kiçilmə əmələ gəlir, balacalaşma əmələ gəlir. Bu yaxşı bir şeydir. Yəni bu balacalaşırsa mədə, deməli bu insan oruç dönəmi bitəndən sonra çox yemək yeməyəcək. Çox yemək yemək də bir şey deyil. Yeməmək daha yaxşıdır. Yəni belə deyək ki, indiki dövrdə piylənmə nəyə lazım? Bu bir xəstəlik mənbəyidir. Belə deyək ki, bir adam 5 adamın yeməyini yeməsi nəyə lazım? Elə ən azından bir öz payını yesin, bir 4-ünü də paylasın. Ən azından belə bir, bu Şirazinin gözəl bir sözü var ki, doyduqdan sonra yediyin yeməyi sən yeməkdənsə itlər yesə daha yaxşıdır. Yəni gözəl bir söz.